Salam, polis Rengiz Səfərov. Almaz xanım sizsiniz? Bəli, mənəm. Haqqınıza şikayət var. Zəhmət olmasa bizdən bölməyə yaxınlaşardınız. Axı o heç nə eləməyib. Bölmədə ətraflı məlumat veriləcək sizə. İndi siz günahsız adamı aparırsınız. Dediyim kimi xanım, bölmədə ətraflı məlumat veriləcək. İndi yəni kimsə yalandan şikayət eləsə... Sılmaz. Lazım deyil. O həyatsızlar istədiklərini çatdılar axır ki. Sakit ol. İşitmirsən. Heç nə eləmə. Onsuzdular mənim həyatımı məhv elədilər. Zəhmət olmaz xanım, buyurun. Bircə dəqiqə gözlüyün ayaqqabılarımı dəyişim. Buyurun. Siz tanışsınız. Necə səməli? Bir dəqiqə deyəni, siz tanışsınız. Hə. Hikmət bizim ailəvi dostumuzdur. Sən bilmirdin. Bilsən burada nə işin var idi? Siz mənə yalan demişsiniz. Mələk, mən sənə yalan deməmişəm. Sadəcə olaraq sənə əlavə məlumat verməmişəm. Mən bilsəydim, sizin ondan əlaqəniz var, bura ayaq basmazdım. Başa düşürsünüz. Mələk. Mən də bilmirəm. Sənlə danışmıram. Mələk, burada nə var ki? Çox böyüdürsən, nə elə bil? Sən başa düşməzsən. Siz mənə yalan demişsiniz. Uzaq durun məndən. Mələk! Niyə başqa yerə yozursan ki? Mən səni işlədiyivə görə götürmüşəm. Kiməsə görə yox. Yalanlarınıza bir də inanmayacam. Gedirəm mən. Mələk. Nə olar, xarş edirəm. Bircə dəqiqə danışaq. Bizim sənlə danışacaq heç nəyimiz qalmayıb. Mələk, mən xarş edirəm. Nə olar? Bu boyda yol gəlmişik də mənim xətrimə. Gəlməzdiniz. Mələk. Qulaq as, gör nə deyir. Sonra istəsən, çıxıb gedərsən. 5 dəqiqə. Xahiş edirəm. Sevim, biz çıxaq.
Allah, ben neyim ah indi? Necə olacaq? Ne pis oldu bu? Alo, alo Tural, haradasan? Ne olub? Heç nə Tural, polislər gəldi, Almazı apardı. Nə edim, mani ola bilmədim onlara. Nə? Nə dedilər? Heç nə dedilər ki, adam öldürməyə cəhd elədiyinə görə şikayət olunub. Necə ola bilər, elə şey? Mən indi o evdən gəldim, danışdım. Demək sənə qulaq asmayıblar da. Qurban olum sənə, nəsə elə, nəsə elə. Yaxşı gəyirəm polis bölməsinə. Yaxşı, yaxşı, sən getmən də gəlirəm. Hər şey sən eləmsən, hə? Mən səndən kömək istəmişdim. Yox. Mənim də sonradan xəbərim olub. Bəs yalan danışdın. Mənim sənin köməyinə ehtiyacım yoxdur. Bilirəm. Bilirəm ehtiyacın yoxdur. Amma mənim doğrudan xəbərim olmayıb. Tural təsadüfən görüb Sibivi. Sonra da deyib ki, yazıq qız, götürə işə işləsin. Bəlkə üstünə pul verib mənə işə götürsünlər deyə. Siz axı sevirsiniz hər şeyi pulla satın almağı. Yox, mənim. Sadəcə, biz hamısı sənin həyatını məhv elədik. İndi vicdan hesabı çəkirik. Lazım deyil. Mənə görə heç nə eləməyin. Başa düşmürsünüz. İmkan verin, həyatımı yaşayım. Sizdən gələn heç nə istəmirəm mən. Mən çox sevindim. Sevindim ki, sən yenidən həyata davam edirsən. Başqa şansın var. Nə olar, əl çəkin də yaxamdan. Qoyun, həyatımı yaşayayım. Tural niyə bu məsələyə burnun soxur, ey? Mənə görə. Yəni, bizə görə. Biz. Tahir, nə biz? Biz deyə bir şey qalmayıb. Başa düşmək istəmirsən? Sən niyə gəlmirsən bura? Mən uzaqdan görmək istəyirdim sənə. Çox darıxmışam. Darıxma! Darıxma. Mən sənə dedim axı. Elə hesab elə ki, mən ölmüşəm. Çünki sən mənim üçün ölmüsən. Tahir, mənim sənə qarşı hissim qalmayıb. Nə olar? Nə özünü yor, nə də məni. Get burdan. Nə ilə baxırsın? Niyə xəbərsiz gəldiniz, hə? Mən pis vəziyyətdə qoydunuz. İndi mən mələyə nə deyəcəm? Mən də bilmirdim də mələyin bilmədiyini. Həm də sən elədin də, sən yandırdın. Elə baxmasaydın, biz uzaqdan baxıb gedəcəkdik. Neyiniyim, özümdən asıl olmadı da. Gözü üzüləyib baxmasaydın, qız görməzdi. Bildim də, bildim.
Nasıl? Özün necəsin? Gördüyün kimi. Əsəbi sən elə bil. Yox, normalam. Niyə əsəbi olmalıyam? Onda yəqin mənə elə gəlir. Yəqin. Necə yəni? Sənə qarşı heç bir isim var mı? Belə asandır. Asand? Sən nə danışırsan? Nə olur olsun. Sevginin belə tesisli batmaq asandır. Hə, asandır. Onu mən niyə bacarmıram? Mən niyə bacarmıram? Bəs də özü və yazıq kimi göstərdin. Sən nə bilirsən, nə sevgi nədir, sevmək nədir? Bəs sən bilirsən, hə? Ona görə iki gün unutdun məni. Tahir, elədiklərim bəs deyil. Nə istəyirsən sən məndən? Mən əvvəl kim baxmağına? Heç vaxt olmayacaq. Sən mənim gözümdəki işığı söndürdün. Mən... Çıx, get buradan. Danışmaq istəmirəm səndən. Sən məni heç vaxt etməmsən. Aldatmısan məni. Sən sevmisən. Budur sevgi sənin üçün. Mənə nəyəsə məcbur eləmək. Sizin kimi insanlar sevə bilməz. Hər köyün, hər şey qabağına hazır qoyulan, ancaq özünü düşünən. Siz nə bilirsiniz sevgi nədir? Siz nə bilirsiniz xoşbəxtin nədir? İstədiyiniz də alan bilməyəndə zorla almağa çalışırsınız. Özün bilirsən ki, mən səni necə sevmişəm, sevirəm. Tahir, sevmə məni. Mən istəmirəm belə sevilmək, sevmə. Sən niyə mənə qarşı belə qəddarsan, hə? Mənim vəziyyətimi görmürsən? Gör nə gün deyəm mən? Hər şeyin günahkarı özünsən, özün eləmsən. Bir də qabağıma çıxma. Biraz da salma özünü mənim gözümdən. Mələk! Mələk! Hara gedirsən? Mənə qarşı heç düz eləmədi Hikmət müəllim. Mən bilsəydim ki, sizin bu ailənə əlaqəniz var, burada işləməzdim. Mələk, sən həyatıma davam elə. Söz verirəm, bir də biz səni narahat eləməyəcəyik. Məsələ o deyil. Mən istəmirəm kimisə mən yazılı gəlib götürdü işdə işləyib. Mən elə bilirdim, burada öz hesabımı işləyirəm. Mələk, onsuz da elədir. Əgər sən yaxşı işçi olmasaydın, mən heç Turala görə də səni burada saxlamazdım. Çox sağ olun, Hikmət müəllim. Mənim sizinlə heç bir şəxsi problemim yoxdur. Amma burada işləyə bilmərəm. Mələk, neyəcəksin sən? Mən başqa iş taparam. Narahat olmayın mənə görə. Sağ olun hər şeyə görə. Mələk, heç olmasa işlədiyin günlərin pulunu götür. Lazım deyil, sağ olun. İndi gördünüz nə edirsən, hə? Nə oldu, hanı almaz? Buraxmırlar. Necə yəni, tutacaqlar onu? Yəni, məhkəməyə çıxaracaqlar da, ondan sonra nə olacaq bilmirəm. Nə, ondan sonra da həbs edəcəklər onu. Ay, xala, nə bilməyə məni? Gör, başqa nə gözləyirdiniz ki? Bu istədiyini eləyəcək, cəmaa sakit duracaq. Sən qızla danışmamısan bəs? Danışdım da, zibilə qalsın. Danışdım, nə olsun. Nə dedi, dedi eləyəcəm? Demədi eləyəcəm, heç nə demədi ümumiyyətlə. Eləyəcəm də demədi, eləməyəcəm də demədi. Yola verib də səni. Mən göstərəcəm də onlara, yola vermək necə olur. Qıza yığırsan, hə?
Ne var? Cevap vermiş. Ha, siz ne tar adamsınız ha? Ha? Ha, indi çıxdım hemen kapıdan. Bu nedir? Bu niye gelip şikayet eləmişsiniz ki? Ne eləməliydik ki? Qorxuyla yaşamalıydı. Ha, eşitirsən məni. Mən gəlləm heç yerə getməyim. Bir dənə danışaq bu məsələni. Nə oldu? Heç nə. Heç nə. Gəyim görüm bulan qarının ağrısı nədir? Danışdılar. Dural, qurban olum sənə köbutluq eləmə. Xala qurban olarsan. Yaxşı. Çalışaram xala, çalışaram. Mən Almazı görə bilərəm. Yox, yox, eləmə məncə. Eləmə, görməsin sənə. Yaxşı. Gel gidip yaparım sana. Gel. Bir evde olun, gelirim. Baş üstü. Gerek hiç açmazdın telefonu. Nedir? Neden korkuram ki? Onlar korksun. Bezmişim ya davadalaştan istemiyorum. Kulağı as. Geldi. Qorxub eləmə. Sözlüdür. Eşitdin? Haqq bizim tərəfimizdədir. Sonuna qədər haqlıyıq. Bir şərtlə fikrimi dəyişə bilərəm. Nə şərt? De, mən də bilim də. Qoy Yaşar özünə gəlsin, ayılsın. Sözümü ona deyəcəm. Ondan sonra necə lazımdır, elə də olacaq hər şey. Aa, maraqlıdır. İpucu ver də mənə biraz. Gözdə də mi? Biraz maraqlı olsun. Gözdə. Olsun. Amma Tural gələndə geri çəkilmə. Eşitdin, möhkəm ol. Anan dayanıb dalında dağ kimi. Yaxşı, sən də sözün üstündə dayan. Narahat olma. Bundan sonra hər şey fərqli olacaq. Nə oldu Tahir? Razı sala bilmədin, ha? Heç qulaq asdı ki, nifrət eləyir mənə. Qaqaş, sən də daha unutdu onu. Necə unutdu? Hı? Belə rahatdır unutmaq. Gərək gəlməz dizisi. Bax, indi buradan da çıxıb gedəcək. Necə xəbər tutacaqsan, ha? İşdən çıxır. Və neynir, çıxır da. Özə siz gəlməmişdən əvvəl avans istəyirdi. Yəqin ki, pula ehtiyacı var. Nə olacaq indi, ha? Hikmət, nə olar, Zəmur çağırdı onu arxaya. Mən bir də narahat eləməyəcəm. Da çətin, çox pis olmuşdu. Gərək gəlməz dizə sizi. Heç olmasa gəlirdiniz, bizi zəng eləyin, xəbər eləyin da. Mən Turala nə deyəcəm? Baş beynimi xarab eləyəcəm mənim. Neyniyim, zəng vurdum götürmək də. Sən də bəsdir də. Bildik də, da nə qədər deyirsən? Sən nə olur, bütün əsəbini mənə tökürsən? Düz deyirəm də. Bayaqdan danlayırsan uşaq kimi, dı-dı-dı-dı, nə olub? Nəysə, mən gedirəm atamı görməyə. Gözlə, mən də gəlirəm. Yaxşı, mən sizi apararam. Kızım, ne olup? İşte olmalı değildin sen. Hiç ne olup? Neyse olup? Gözüme bak, ağlamışsan sen. Yok hala, ağlamamışım. İşte neyse olup?
istediğimi getirdim. Hə, getirmişəm. De görüm ne olur. Hala valla borç kimi götürürüm. Qaytaracağım yaxşı. Harada kalırsan? Hala ne olar, çok sual verme de. Necə sual verme? Gecə narahatçılıqdan yatmamışam. Heç nə də demirsən. Mələk, qayıt gəl evə də qızım. Ne olar, mən qurbanla danışarım. Yox hala, heç vaxt. Qayıt gəl evə. Xala, ne olur, mənə qayıt gəl demə də. Əgər alınmayıbsa, gətirə bilməmsən, səbəbi yox. Dönəm başqa çarəsini taparım, narahat olma. Elə şey olar, dəlisən. Dedim, gətirmişəm ki, deməli gətirmişəm. Narahat olma, öz pulumdur. Qurbanın xəbəri yoxdur. Götür. Çox sağ ol. Amma borç kimi götürmüşəm, qaytaracağım, yaxşı? Oy. Mələk, başıma dönərəm. Axşam bir şey olsa, yenə gəl evə. Nə olar, qurban? Yaxşı, işə getməliyim. Çox sağ ol hər şeyə görə. Get, amma bir şey olsa axşam qayıt. Xahiş edirəm. Yaxşı, sağ ol. Girə bilərsən. Abladı nə adətdir icazəsiz evə girmək? Könül, sən neynirsən mənim başımı sıxır? Hə? Nə görsən onu? Necə nə görsən o? Hə, mən 1-2 saat dörə buradan çıxmışam, e? Sən mənim üzümə gülə-gülə arxamdan onu durursan, ha? Tura, mən sənin üzümə nə vaxt güldüm? Sən görmədin ki, mən nə haldaydım? Neynəmək istəyirsiniz, ey siz? Siz demək istəyirsiniz ki, sən hər şey eləyə bilərsin, mən susub oturmalıyam. Bəs kim deyir ya sənə sus otur? Dedim, başqa yolunu tapaq da. Yoxdur başqa yolu. Könül, sən o ərzəni geri götürməlisən. Başqa arzum? Heç bir dəqiqə deyəndə sən dedə. Sən deyənə, şikayət eləmişə durdur bizi. Sizdən hər şey gözləmək olar, hə? Heç nə səs batmısan, ey başbi? İmkan ver 5 dəqiqə normal söhbət eləyək də. Tural! Sizin elədiyinizin əllə tutulan tərəfi yoxdur, başa düşürsən? Harada fırlatsan siz səhv çıxacaqsınız. Könül, indi mənim sənin yanında 1 qram hörmətim yoxdur da, hə? Tural, mənim səninlə heç bir işim yoxdur. Mənim işim sənin ananlandır. Sənin ananın elədikləri üçün ağ oldu, başa düşdün? Amma mənim uşağımı öldürmək nədir? Öldürmək istəmək nədir? Balaca uşaqdan nə istəyir? Nə demək istəyirsən, e? Demək istəyirsən, susum, oturum mən. Sizin elədiklərinizin heç birini indən sonra mən bağışlamayacağım. Elə oldu, ha? Elə oldu. İndi sən ərzəni geri götürməyəsin. Götürməyəcəm. Götürmək üçün də səbəbim olacaq. Nə səbəb? Tural, onun üçün sənə heç bir dəxsi yoxdur. Gedə bilərsən. Babam, babam, qorxutdu nə bizi? Can, bağışla, bağışla. Yaxşı gəldiniz. Çoxdan elə burada olmalıydıq. Necəsən, papa? Yaxşıyam, oğlum. Sən necə? Gördüyün kimi. Yaxşılığınız yüngə olsun, yaşaram. Sağ ol, oğlum. Can, papa. Ağrım falan var, hə? Yox, elə ağrım yoxsa. Belə də. Tez-tez iğnə vururlar. Heç nə hiss eləmirəm. Vücudum burada. Rəhəm sıxılır. Can, can. Biz nə vaxt səni çıxarda biləcəyik? Bilmirəm, onu sorumuzdan soruşmaq lazım. Qızım, sən yaxşısan? Əlayam, papa, əlayam. Mənim atam özünə gəlib, mən necə pis ola bilərəm? Canım qızım, mənim gözəl qızım. Sən heç nəyə fikir vermə. Sənin bircə damcı göz yaşına bu dünyanı dağıdıram. Bilirəm, baba.
Görürsən ikmə. Qız uşaqlar belədir də. Bütün diqqəti öz üzərinə çəkirlər. Biz də qalırıq qırağda. Gel görün bana köpek oğlu, vur görün bura. Yox, ben başa düşə bilmirəm, he? Bu nə səbəbdir ki bunu mənə deyə bilmirsən? Demək istəmirəm. Niyə də niyə? Qışqırma üstümə. Oğru elə bağırdı ki, doğrunun bağrı yarıldı. Of, hövsələm daraldı mənim, he? Könül. Könül, gəl normal insan kimi söhbətimizi eləyək. Niyə imkan vermirsiniz, niyə qışqırdırsınız adamı? Qışqıran mən deyiləm ki. Qışqıran biz deyilik, qışqıran sənsən, bir də sənin anandı. Bax, Könül. Xahiş edirəm səndən. Gəl, iki böyük insan kimi bu problemi həll eləyək. Tural, mənim problemimiz adım yoxdur, başa düşürsən. Problem sizin problemidir. Yoxsa sən özünü niyə bu qədər düz sayırsan, he? Kimsən də, sən niyə belə eləyirsən, he sən? Bu nə cürətdir, bu nə danışıqdır, ümumiyyətlə məndən danışsan. Narahat olma, mənim kim olduğumu görəcəksən. Həm də ki, nədir? Mən bir dənə səhv eləmişəm, onu dəqiqədə bir mənə başıma vurursunuz. Sən narahat olma, mən onun yetərincə cəzasını çəkmişəm. Amma bundan sonra belə olmayacaq, başa düşdün? Bundan sonra belədir. Əl çəkin məndən. Könül, mən onu deyirəm də sənə. Gəl bu problemi həll eləyək, mən sənə söz verirəm ki, bizim ailə sizdən əl çəkəcək də, başa düşürsünüz, daha sizdən işimiz olmayacaq bizim. Tural, o əvvəllər idi, əvvəllər də belə deyirdin. O əvvəllər idi mənim sənə inanmağım, sizin ailəyə inanmağım. Bundan sonra inanmıram, mən heç biri bizə, başa düşdün, inanmıram. Güya mamanı tutdursan nə olacaq, hə? Deyə bilərsən mənə. Rahat nəfəs alacam, başa düşürsən, rahat nəfəs alacam. Ya da... Nə yada, hı? Nə yada da tök içindəkiləri də bir dənə mənə, nə yada? Heç nə, Tural. Heç nə. Gedə bilərsən. Könül, gəl heç olmasa gedə papayla danış da, bir dənə söhbət edin, ondan sonra qərarımı ver. Yox. Belə yaxşıdır. Qoy biraz anandımına rahat olsun, qorxu içində olsun. Elədiklər nəyə səbəb oldu, qoy yaxşı-yaxşı görsün. Ondan sonra geri götürəsən ərzəvi? Bilmirəm. O baxır mənim keyfimə. Sözün bitdisə, gedə bilərsən. Yol tanıyırsan. Nə olar? Ev yoxdur. O qapı necə açmışdınsa, elə də bağla. Afərin. Halaldır sənə. Mənim o yollarım var, addım-addım gedirsən, afərin. Xoşum gəldi. Hələ görəcək günləri qabaqdadır. Hikmət apardı, Tahir'i. Hə, yorğun idi biraz. Həm də belə ağrıyırda çox oturandam. Yazın uşaq. Üzümə bax. Mən hər şeyə bilməm qızım. Tural danışdım. Başını aşağı salma. Eşinirsən. Tik tut başını. Baş aşağı salınan adam, o sen dönsen bana. Deyirsən ki, biz səni demişdik. Heç vaxt, heç vaxt. Səhv insan üçün də.
Esas mesele odur ki, o səhvini başa düşəsən. Başıma bunlar gələndən sonra elə biləm dərin yuxudaydım, indi ayılmışam. Elə bir gözümdən pərdə götürülüb, hər şeyi o qədər aydın görürəm ki. Elə bir dünya adiləşib, ya çirkinləşib bilmirəm. Canım kızım, hər şey keçəcək. İnşallah keçəcək bilirəm. Mən özüm də elə fikirləşməməyə çalışıram, yadıma düşəndə çünki... Neysə. Amma... Mən insanlara nifrət edirəm. Özünə bax, bəsdir. Qızım. Özünə bax. Hər kəs bir üzr qarşılayır. Çətin zamanda ay bala. Üzr. Çalışacağım. Mütləq. Anan necə? Belə də. Yaxşı deyil. Evdə idi? Hə, mən gələndə evdə idim. Bir zənginə görün bana, zənginə. Yaxşı. Gələm. Size çatmır. Niye? Bilmiyorum. Halın ayır. Baba sonra mamanı yığarım da. Yok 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 yok. Narahat kaldım yığarım. Alo. Mama yanında tutsa verdi ona. Ne? Baba. Mamanı polisler aparıp. Bu nə hadisədir? Bəs mənə niyə deməyib? Neçə vaxtı zəng vururam, bir bəhanə eləyir, görüşdən qaçır. Necə desin, deyiləsidir ki? Yaxşı ki, dözmədim, durdum, gəldim. Yazıq qız, mənlə eyni taleyi yaşadı. Yazıq almaz. Əslində sənə bir söz deyim. Mən bir dəfə görmüşdüm, yaşarı bir hamilə qızla, xəstəxanada. Sən gilədim Almazın özünə də dedim, həmin söhbətdir də. Dəhşət.
Yəqin olmazdı gələn. Mama, sən də buradasın? Hə, gör nələr olub, ey. Sən niyə mənə deməmsən, ay Hikmət? Yaxşı da mama, deyəndə nə olur ki? Sən necəsən, oğlum Tahir? Yaxşıyam, sağ olun. Siz necəsiniz? Necə olacaq? Bu xəbərləri eşidənə sonra adam necə olar? Neysə, mən yorğunam. Gedirəm uzanmağa. Kömək edeyim mən sənə? Yox, yox, hala. Öyrənmişəm də artıq. Mama haradadır? Hə, biraz başı ağrıyırdı, yatdı. Evdə qonaqlar ola-ola. Ay oğlum, biz qonağıq. Heç onun xəbəri yoxdur bizim gəlməyimizdən. Mən də dedim ki, heç durğuzmayın, qoyun dincəlsin. Heç sənə də, daha üzrlü sayın. Get dincəl. Hikmət, oğlum başımıza iş gəlib. Nə olub ki? Polislər gəlib Almazı apardı. Hayda. Bir bu çatmırdı. Turan xəbəri var? Hə, xəbəri var. Dedi, gedim qız gilinlə danışım, görüm nə olur. Sən əminsən, hə? Hə, papa, elə dedi. Yəqin qız şikayət edib də. Papa, nə olar, xayiş edirəm də, nə ərzəni geri götürsün. Ay, bana, nə bilim, ey. Bəs mən Turala dedim ki, geçsin də. Tural danışmayıb onunla. Nə bilim. Ver, görün mənim telefonum oradan. Turala zəng vurursan? Yox. Könülü yığacaq. Alo, Könül. Hə, Yaşar. Necəsən? Şikayət eləmsən sən? Görürəm, tək maraqlandığım budur. Niyə bəs belə bir iş gördün sən? Niyə deməyimi gözləyirdin? Bəs danışardıq da. Tural... Bəs də Tural mənim qapıma göndərdiniz. Hər şey edirsiniz, sonra Tural göndərirsiniz. Könül, dur gəl bura danışaq. Gələcəm. İndi gəl. Necə narahatsan, ey ona görə? Könül, xahiş edirəm. Dur gəl, dur gəl, danışaq. Yaxşı, gəlirəm. Papa, ver istəyirsən, mən yığım danışım, ya gedim danışım, hə? Lazım deyil. Gəlir, özüm danışarım. Görürsən, mama neynir indi? Mən gedirəm. Mən də sənlə gedəcəm. Amma sən hara gəlirsən, uşaq tək qalsın. Tək necə göndərim səni? Narahat olma. Orada mənə heç kim heç nə eləyə bilməz. Mən Yaşarla danışmalıyam. Amma qılığa girib fikrindən daşındırsalar onda necə? Mama, danışmışıq axı bunu sənlə. İki dəqiqədən bir nə deyirsən ki? Sən tanımıram mən, zəif şeysən. İkidən göz yaşına o saat yumuşalacaqsın. O əvvəllər idi. Ağlasınlar da. Vaxtında mən də çox ağlamışdım. Yaxşı, Yaşarla nə danışacaqsan, mənə dedi. Gələndə deyəcəm, hər şey yaxşı olacaq.
Elbette yaxşı olacaq. Mən başa düşmürəm, bu qız indi ərzəsini geri götürmür. Nə bilim, ay Rəfiqə, nə bilim, mən də sənin kimi. Salam Rəfiqə xala, hoş gəlmisin. Salam ay Tural, hoş gördük ay bala. Tural, nə oldu? Danışdın qızla, götürür ərzəsin geri. Götürmür. Razı sala bilmədin, hə qızı? Razı sala bilmədin deyəndə ki, deyir ki, öz işlərim var, nəyim var. Onları həll eləyim, ondan sonra biləcəm, nə eləyəcəm. Hələ ki, deyir, qoqalı vardı. Elə şey olar, o içərdə necə qalar, ürək partlayar onu. Tural, sən bəs getmədin polis şöbəsində. Ay qardaşım, polis şöbəsində mən nəyə gedim, uşaq baxıcası zatdır oram. Ay bala, sən də biraz bir qızın dilini tapardın, bir yaxşı-yaxşı danışardın da. Ay mama, yaxşı da, yəqin danışıb alınmayıb da. Və necə danışıb, bəlkə qız heç onu ciddi başa düşməyib. Elə dör də, Rəfiqə xala, elə dör, elə dör. Bu qızın bir də anası var ki, nə bilməyib. Allah heç bir evə qismət eləməsin elə adam. İmkan verməz ki, könül ərzəni götürsün geri. Tural, sən də qızla təklikdə danışardın da. Nə bilim xala, könül bu dəfə çox qətidir, çox nə bilməyim. Bir başqa cür gördüm onu. Məncə mümkün deyil, çox dəyişib. Bəlkə papa rahat sala bildi, onu bilmirəm. Doğrudan heç papanın xəbəri yoxdur bu söhbətdən. Yox, xəbər var. Mən Sevilinə danışanda onun yanında idi, eşitdi o da. Doğrudan? Hə. Eşitdi, mən gedim ora, görüm nə olur. Yox, ay Tural, polis nə deyir? Bunun cəzasız adı var? Əlbəttə var. Deyib cinayət işi açılacaqdır, görək ondan sonra nə olur. Vay, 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 dəhşət. Bən çıxaqda sonra. Gəl, deyirəm, gəl də, Tural. Aha, də gəldim, sözlü deyil. Tural, deyirəm, yeri deyil, amma mələk var idi o qız. Hə? Bugün ondan problem oldu, işdən çıxdı. Niyə? Davud nəsə eləyir, hə? Yox, Davudda bir şey yoxdur. Tahir nəsə bir gəlmişdi. Qız da söhbət tutdu, dedi, mən işləmirəm, çıxıram. Tahir niyə gəldi oraya, hə? Nə biləmə, deyir uzaqdan görməyə gəlmişəm qızım. Da, bu uşaq qoyundur da, Allahın da olsun da. Nə tər adamsan, ey sən? Sənə min dəfə dedi ki, əl çək də bu qızdan da, istəmir də sən də. Hər işlə də, o da gördü, dedi ki, kimi sən mənə sədəqə işi lazım deyib. İndi haradadır, nə inir? Bilmiyorum. Of, bu oğlan, nə tər adamın əsəbi ilə oynayır. Bax, nəyə gerirsən də orası sən, hə? Nədir də, nə inirsən də sən də? Dedim özdə, gözdə də, gözdə, 5 dəqiqə gözdə bu qızın hirsi soysun da. Hələ Sevilə bax, ey. Xəz, Sevil neynəsin, nə bilir, qız bilir ya yox. Mən bu boyda işi düzüm qoşum, bunlar gəlsinlər, 5 dəqiqənin içində zibil eləsinlər də hamısında. Heç sən, indi də Tahir deyir ki, get qızı çağır təzdən işə gəlsin. Çağır da, çağır, o gəlsin, işləsin də. Ay Tural, mən axı nəsə çağırım, neyim mən? Ay qardaş, bilmirəm də, neyinirsən, elə gəlsin də. O qız bizə əmanət deyir, belə eləməyin də. Özdə qız çıxmamışdan əvvəl, məndən avans istəyirəm. Sənə qədər narahat oldum. Bəlkə də yazı qızın pulu yoxdur indi. Of, Tahir, of.
Bu uşağın bir dənə xeyri yoxdur da, ancaq ziyanı var da bunun da. Aysın ha, görüm ne inirəm, tanışaram da. Dediniz ilk iş yerinizden üç gün işleyip çıkmışsınız. Hı. Niye? Ne problem oldu ki? İşle bağlı değildi problemim. Bazı aile problemler var idi. Düzü sana başa düşmedim. Ailenizle yaşayırsınız. Niye ki? Evlisiniz, subaysınız. Subayım. Siz ise başa düşmeyin. Aile hakkında maraqlanırıq. Səhəri günü her an, her dəqiqə ailənizdə problem yaşayan insan bizə lazım deyil. Yox, narahat olmayın. Mənim elə problemlerim yoxdur. Bəs o bir iş yerinizdən ailəvi problemlərə görə çıxmışsınız? Başqa problemlər idi. Ata-ananızla yaşayırsınız? Tək yaşayırım. Burada değiller bəs. Yox. Mən sizin sibinizə baxdım. İş təcrübəniz yoxdur sizin. İş təcrübəm yoxdur ama götürmə qabiliyyətim yaxşıdır. Eğer mənə biraz vaxt versəz, peşman olmazsınız. Onda heç bir şey. Biz sizin əlində saxlayarıq. Yaxşı. Çox sağ olun. Siz de sağ olun. Can. Yaxşıdır belə? Hə qızım, yaxşıdır, sağ ol. Of. Uzaq vaxtdan belim ağrıyır. Beli də çevirir. Qabırğamın ağrısından ölürəm. Bəs ağrı kəsici vurmurlar? Ey, vururlar, ey, niyə vururlar? Vururlar, bayaq gəldi, qoymadım vurma. Onu da vuranda key kimi olur, be, belə. Belə olmaz axı. Sağ ol. Sen. Niye böyle bir şey elədin? Sevil. Anamı tutsalar ne olacak ha? Ne olacak? Söyle, benim davam senden değil. Ama benim davam senlendi. Başa düştün? Bizim ailemizi sen dağıtmışsan. Hele bu bəs deymiş kimi, hele bir anamı da tutursan. Sevil kızım, sakitleşmem bana. Bir dəqiqə baba, düz deyirəm də. Benim anama xəyanət olanda, o bundan çok əzab çekip. Hele utanmaz utanmaz gidip atamla görüşürdün. Sevil, həddini aşma. Sənə dedim ki, mən Yaşarla danışacağım. İndi bizi tək bırak. Deyirəm, necə utanmaz, necə arsız insanlarsınız siz. Bu xəyanət eləyəndə siz öz-özü bir dəfə qoymursunuz o qadınların yerinə, hə? Necə evli kişilərlə görüşə bilirsiniz siz? Siz bilmirsiniz ki, İnsan yaşattığını yaşamadan ölmeyecek. Hə, bilmirsiniz siz. Sevil, kızım. Kızım. Sen çıx. Çıx, mən könülən danışacağım. Çıx. Necəsən? Biraz belə da. Sənə çox dua elədim. Elə istirdim gözünü tez açasan. Çox sağ ol.
Sen ne edersen necəsən? Dağılın zadın olmur. Belə də arada olur ama sonra keçir. Mən ona yanlanımda dedilər ki çıxmışsan. Sevindim. Eğer sahibi bir şey olsaydı. Ola bilərdi Yaşar. Ölə bilərdi ikimiz də. Uşağımız yarım qala bilərdi. Həm anasız, həm atasız. Şükürler olsun ki, belə bir şey olmadı. Ama ola bilərdi. Mən bilirəm, sən əsəbisən, əzizim, əsəbim. Ama belə götürən daha haqlısın. Əsəbi deyiləm. Tam tərsinə çox sakitəm. Heç olmadığım qədər. Sən bir söz deyim. Bundan sonra imkan verməyəcəm ki, kimsə məni üzsün, incitsin, qırsın, alçaltsın. Mən səni başa düşürəm. Başa düşürəm, əsəbi sən. Amma sən gəl bu daşı tökə təyindən. Get ərzəni geri götür. Könül, mən sana söz verirəm. Bir de belə hərəkət olmayacak. Mən bu sözləri çox eşitmişəm. Aləmin də vəziyyətini başa düşməyə çalış. Gör, mənim ailəm nə vəziyyətdədir, pərəmpərəndir. Bir tərəfdə də analarının tutulmasını bilsələr bizə. Tək sənin ailən, sənin xoşbəxtçiliyin, sənin yoldaşın. Onlara heç nə olmasın Yaşar, olan könlü olsun ha. Könlü öldürmək olar, könlünün balasını yetim qoymaq olar, könlünün balasını əlindən almaq olar, tək almaz heç nə olmasın. Qoy hər şey könlü olsun. Mən qırağa durmağa çalışdım. Amma gördüm ki, siz əl çəkmirsiniz, ey mənə. Gördüm ki, kənara çəkilməklə də bir şey olmur. Bundan sonra belədir. Nə demək istəyirsən? Ərzəmi bir şərtlə götürərəm. Nə şərt deyirəm? Almazdan boşanıb, mənlə evlənəcəksin.